Məli, salamu aleykum, rahmetullahi wabarakatuhu. Məli, biz keçən dərsimizdə fəslin adı bab, fadlı tohid, amma yukafiru minə zunuf. Yəni, tohidin fəziləti və nə qədər günahlardan yuyur. Və yansı günahları yuyur. Və müəllif rahimahullah bir neçə dənə ayı gətirdi və bir neçə dənə hədis. Və gərək ki, qutardıq, hə? Biz o babı qutardıq, sadəcə nəticələr qaldı. Nəticələr qaldı, dedi şeyx, nəticələrdən budur ki, fəslin ən birinci siyatu fadlillə Allah subhanahu taala fəziləti görsənir. Çünki Allah subhanahu taala fəziləti nədə görsənir? Allah taala hər kəsə əməlinə görə cənnət verir, mükafat. Və Allah taaladan fəzilətdir mömin üçün. Və həmçinin Kəsrətü səvab, təvhid indəllah. Allah yanında təvhidin məqamı, təvhidin səvabı. Çünki təvhidin səvabı ən yüksək səvabdır. Və biz gördük ki, Peyğəmbər sallallahu aleyhi ve sellem o Bitaqa hədisində gətirirlər 99 dənə kitab. Hamısı günah. Yəni, bir dənə xeyr əməli yoxdur bunun. Və lə iləh illallah qoyurlar tərəziyə, ağır gəlir tərəzi. Və bu, onun təvhidin fəzilətini görsən, ağırlığın, necə günahları yuyur, necə günahlardan üstün gəlir. Və həmçinin sonra müəllif rahimullah fəzildən olan faydalardan həmçinin müəllif Allah subhanahu taala Ənam surəsindəki olan ayəni gətirir. Onlar ki, iman gətirənlər və imanların zülümdən qarışdırmazlar. Və bu ayə barədə danışdıq. Və zülmün növlərindən dedik. Elə deyil? Yəni, yadınızda da, yadaşlar. Və sonra faydalardan, həmçinin fəsildə olan faydalardan 5-ci faydalar təəmmülül xəms əl-ləvati fi hədisi Ubadə. Müəllif rahiməhullah Ubadə radiyallahu anh rivayətini gətirir. Ubadə ibn-i Samitin orada da 5 dənə məsələ idi. Şəhadət məsələsi. Sonra İsa aleyhisselamın söhbəti və sonra cənnətin haqqı olmağı və cənnəmin haqqı olmağı. Və sonra rahiməhullah fəsildə olan faydalardan bildirilir ki, lə iləh illə demək hələ-bələ kifayət eləmir. Xüsusən Utban radiyallahu anh rivayətində bəs gərək lə iləh illə ixlas nə ola. Və biz öyrəndiyik ki, fəsildən, babdan. Lə iləh illallah hələ belə demək kifayət deyil. Lə iləh illallah aleyhissalam. Lə iləh illallah şərtləri var. Aydın da şərtləri var. Çünki Etman radiyallahu anh rivayətində deyir ki, kim ixlasla desə, xalisən desə Allaha. Və başqa hədisdə gəlir ki, kim bilib desə. Çünki təvhiddə elm mühümdür. Elm, etiqad, əməl, bunlar mühümdür. Sən bilməsən necə eləyəcəksən bir şey və ya necə düzgün başa düşəcəksən, mümkün deyil. Ona görə Allah Subhanahu taala buyurur ki, "Fələmənəhu la ilaha illallah." Al-ayə. Birinci bilgin la ilaha illallahını. Ona görə hər bir şeyin əvvəlində elm vacibdir. Həmçinin rahimehullah sonra faydalardan həmçinin bildirdi ki, fəsildən aydın oldu ki, bizə hərdən peyğəmbərlər də tənbihə ehtiyacları var. Hərdən peyğəmbərlər də məlumata ehtiyacları var, bildirişə, tənbihə ehtiyacları var. Çünki hədisdə deyir axı, Musa aleyhissalam deyir ki, elə kəlmə deyin ki, mən onunla sənə dua eləyim, onunla sənə yaxınlaşım. Hansı ki, bu kəlmə bilirdi. Lə iləh illallahını. Lakin Allah təala bildirdi ki, xeyr, elə lə iləh illallahdır. Onu göstərir ki, peyğəmbərlər də hərdən, görürsən, tənbih ehtiyaclar var. Bildirişə. Həmçinin fəsildən aydın oldu ki, göylərin 7 dənə qatı var və həmçinin də yerlərin də 7 dənə qatı var.
Mənim üçün fəsildən aydın oldu ki, o qatlarda, xüsusən göylərdə, orada ibadət edənlər var. Burada qəsd olunan mələklərdir. Çünki başqa hədisdə gəlir ki, elə bir hər göydə elə bir hər dörd qarışdan biri bir mələk var, səcdə eləyir, biri rükü eləyir, yəni ibadətdədirlər. Və həmçinin Allah Subhanahu taala fəsildən öyrəndiyi ki, Allah Subhanahu taala üzü var. Üzü var, bəli. Və sonra sözü var, danışır. O söz də hərif və səsdən ibarətdir. Yəni Allah Taala danışığı səsləndir. Səssiz olsaydı necə deyiblər bəzi müxaliflər? Onda Musa aleyhissalam nə eşitdi? Aydın səssiz olsaydı necə eşitərdi? Deməli səsləndir, ibarətdir və hərflərdən və həmçinin fəsildə olan yəni faydalardan həmçinin insan tövhidi düz olmaq üçün gəlir şirkdən uzaqdır deyə dura. Şirklə tövhid düz gəlmir, xüsusən böyük şirk. Aydındır, insan istəyirsə, əgər xalis tövhid əhli ola, tövhid səbəbilə günahlığa bağışlansın və tövhidin nəticəsində cənnətə girsin hesabsız, hansı ki, inşallah gələn fəsil bab bu barədədir. Ki, tövhid əhli, tövhidin səbəbinə görə insan hesabsız cənnətə girir. Bu, tövhidin məqamını göstərir. Və həmçinin qardaşlar, fəsildən aydın oldu ki, İsa aleyhissalam da Peyğəmbərimizdir. Necə ki, Rasul sallallahu aleyhi ve sellem, Muhammed sallallahu aleyhi ve sellem Peyğəmbərimiz, həmçinin, o da həmçinin quldur və rasuldur. Və dedik ki, qulla rasulda da rəddlər var. Qulun olmağında, xristiyanlara, rasul olmağında, kimələrə? Yahudilərə. Və həmçinin fəsildən aydın oldu ki, İsa aleyhissalamın xüsusiyyətlərindən biri Allah-u Teala'nın sözünü olub, ol. Biz bilirik ki, Allah-u Teala onu yaradıb atasız. Çünki Allah subhanahu teala fikir versin, necə istəyir yaradır və öz qüvvətini göstərir. Allah subhanahu teala heç nədən yaradıb qadınsız, heç nədən, Adəmi. Sonra qadınsız yaradıb, kişi ola ola qadınsız yaradıb, Həvvanı, qabırğadan. Sonra atasız yaradıb qadından, Məryəm, hansı ki evlənməmişdi, İsa aleyhissalam oldu. Və sonra ümumən, ona görə Allah subhanahu teala öz məxluqatında göstərir öz möcüzələrini ki, hər şey qadirdir. Və həmçinin qardaşlar, aydın oldu ki, Allah taala ruh göndərdi, öz ruhundan yox, yəni xəlq etdiyi ruhdan. Çünki Allahın ruhu gəlməyib. Allahın ruhu barədə heç nə gəlməyib. Ona görə demir heçsinə. Sadəcə Allahın göndərdiyi ruhlardan, xəlq etdiyi ruhlardan birin göndərir İsa aleyhissalam üçün. Və həmçinin görürsə, aydın oldu ki, fəsildən cənnət cəhənnəmə iman. Cənnət cəhənnəmə iman səbəbdir insan cənnətə girməyə. Səbəbdir lə ilahəni faydalanmağa. Çünki bəzən yoxsa avamlar bu məsələdə küfürləyirlər. Və deyirlər ki, güya ki, yəni kim orada gedib, olub, gəlib. Təbii ki, olublar. Deyir, Rasul sallallahu aleyhi ve sellem göstəriblər ona. Aydındır, Amerikanlar desəydi, inancıydı. Amma deyirsən, Rasul sallallahu aleyhi ve sellem, yəni şübhədədir. Deyirlər, sən demə, ay, doğrudan çat, Amerikanlar bu yaxınlarda tapıblar ki, ayda çat var. Aydındır, Peyğəmbər sallallahu aleyhi ve sellem, Quranda da ayə, ki, ay bölündü iki yerə.
Amerikanlar da indi çat tapırlar ki, ayda çat var. Deyir, ha, indi inandıq, indi. Yəni, Amerikanlar deyəndən sonra. Hansı ki, Allah subhanahu teala 14 əsr bundan qabaq Peyğəmbərimizə deyib, özü Quranda da ayə. Və bəzi insanlar hələ İslamla qarışıqdır. Qarışıqdır, bilmirsən nədir. Ona görə insan əqidəsi düzgün olmalıdır. Müsəlman tam olmalısan, yarımçıq yox, Amerikanski müsəlman yox. Yəni necə Allah və Rasulü istəyib o cür müsəlman. Aydındır, qardaşlar. Və həmçinin fəsildən aydın oldu ki, insan hər kəs əməlinə görə cənnətin qazanacaq. Çünki cənnət hamısı bir məqamda, orada məqamlar var. Hər kəs əməlinə görədir. Hər kəs əməlinə görədir. Və dedik ki, iman nədir? Dinləndirmək, qəlblə təsdiqləmək, əməllə göstərməkdir. Bax, iman budur. Bunların hansı zəifləyirsə, iman da zəifləyir. Və həmçinin fəsildən aydın oldu ki, tərəzi var, qiyamət günü və tərəzi iki gözü var. Tərəzinin içində iki gözü var. Və həmçinin fəsildə Allah subhanahu teala bir neçə sifətləri qeyd olundu. O da sifətlərindən biri vəc. Allah subhanahu teala'nın üzü var. Özün layiq olan. Biz ispat edirik dörd dənə şərtlə. İnkar eləmirik. Başqa məna vermirik. Oxşatmırıq. Və keyfiyyətini soruşmuruq. Aydındır, qardaşlar. Və sonra bu fəsil demək olar bitirdi. İnşallah keçirik üçüncü fəsilə. Və şeyx buyurur ki, rahimullah, bab, mən haqqaqa tovhid daxaləl cənnə bi qeyri hisəb. Kim tovhidi yaşasa, təmiz, tovhidi təmiz yaşasa, cənnətə hesabsız girəcək. Hesabsız. Yəni, müəllif fikir verirsən, təbii ki, bu ümumi sözdür. Ona görə inşallah demir. Çünki şəriət vəd edib bizi ki, kim mömin olsa, girəcək cənnətə. Amma müəyyən şəxs üçün söhbət geçsəydi müəyyən şəxslə, deyəcəkdi inşallah. Deyəcəkdir inşallah. Ona görə bu incəlik var. Ümumi söz, söhbət var, xüsusi söhbət. Bunlar tamam başqa mövzulardır. Və bəzi azanlar da elə səbəblərdən biri azmaqlarının budur. Yəni, oxuyublar, lakin başa düşmüyüblər. Onlar götürürlər ümumi sözləri, tətbiq edirlər müəyyən bir şəxsə. Bax, budur. Məsələn, tutaq ki, alim deyir ki, kim sahabinin sözü kafirdir? Bu, ümumi sözdür. Lakin tutaq ki, filan kəs gedir filan kəs şəxsdən sahabinin sözü. Kafirdir. Cavabı yox, hələ də öyr. Çünki o küfür vəsfin tətbiq eləmək üçün şərtlər var. Manilər var. Onları keçəndən sonra. Çünki nə üçün? Ağır şeydir hökum vermək insana. Ona görə hətta başqa qanunlarda da fikir versəyəz. Hətta başqa qanunlarda da İslamı yox, başqa qanunlarda onlar da insanlara hökum vermək üçün məhkəmələrdə hər adam yoldan keçən qoymurlar. İcazə vermirlər. Hətta tüsüb küçədə disən də səndən heç kəs qəbul eləməyəcək. Məhkəmə olur. Məhkəmə nə üçün olur? Araşdırmaq lazımdır. Ki, adil hökum vermək üçün. Məhkəmə olandan sonra ona adil hökum verilir. Ki, zülm eləməyəsən. Adilsiz olmayasan. Lakin o hökum verən adam hətta başqa qanunlarda necədir? Məktəbi qutarır, universitet qutarır, sonra praktikaya müəyyən bir müddət təcrübə üçün işləyir. Sonra onu qoyurlar ortada ki, sən cəmaata hökum ver yenə. Təsir, əgər başqa qanunlarda belədirsə, yəni İslam oyuncaqdır. Aleyhisselam. Benim bir saat, biz nəyə görürük, nəyə yaşayırıq, qardaşlar? Hökum məsələsi
olub halvadan yemək hasan. Halvadan yemək hasan. Qapı açılıb, hər kəs girir, çıxır. Və olub hasan, başlayırlar hökum vermək insanlara, ölkələrə, cəmaatlara, şəxslərə. Və bu da azmaqdır, qardaşlar. Azmaq. Ona görə hökum məsələsində ehtiyatda ol. Hətta biri məsələ oğruluq eləsə, o saat demək olmaz oğrudur. Araşdırma lazımdır. Məhkəmə nə üçündür? Araşdırıb baxma lazımdır. Bəlkə məhkəmə nə üçün? Birdən ola bilər ki, elə bilib ki, öz malını götürüb gedib. İnsandır. Və ya məcbur olub həyatına. Umar bir xəttanın vaxtında oğruluq çoxalmışdı. Çoxalmışdı, əl kəsmək həddini saxlamışdı. Yəni, ona görə araşdırmaq lazımdır. Əgər məhkum olandan sonra, araşdırandan sonra, əgər sübut olunsa ki, bu, belədir, ondan sonra bu vəz verilir ona oğri və cəzası verilir. Hadi belədir, qardaşlar. Əgər başqa qanunlarda, hələn biz o qanunları deyirik, halvadır, nə bilim, xəyaldır, zad nədir, nədir, deyirik ki, onlarda belədirsə, İslamda necə? Ona görə kimlər ki, rayət eləmir bu qayda qanunla, hələ kimə gəldi təkfir edir, onlar İslamı əslində aşağı salırlar. Ancaq İslam həmişə ocaqdadır. Ona görə ciddi olmaq lazımdır, ciddi, məsuliyyətli. Ona görə Şeyh Rahimullah, demir bir inşallah, fikir verirsən, deyir, mən haqqaqa tovhid, daxal əlcənlə bir qeyri hesab. Kim tovhidi yaşasa, necə lazımdır, nə rükunları var, nə vacibatlar var, hamısını versə, hesabsız daxil olacaq cənnətə. Yəni, əzab olmayacaq ona. Və ona görə müəllif Rahimullah indi bir-iki ayə gətirir və hədis və hədisdə xüsusən adil olacaq ki, hesabsız girənlər olacaq, 70 min. Və ayə də Rahimullah aydındır, qardaşlar, dərs aydındır, yəni, aydındır belə. Bu fəsildə demək olar ki, əvvəlki fəslin davamıdır. Əvvəlki fəslin davamıdır. Sadəcə müəllif ayırıb. Ayırıb, tohidin fəzilətlərini qeyd edir. Birinci də dedi, nədir? Fəzilətindən dedi ki, günahları yuyur. İkinci fəziləti budur. Hesabsız cənnətə yollayır. Səbəb olur. Ona görə və müəllif rahimullah deməli Nəhl surəsindən başlayır. Nəhl surəsi 120-ci ayə. İnnə İbrahimə kənə ümmətən qanitən lilləhi hanifən və ləm yəku minən müşrikin. Nəhl surəsi 120-ci ayə. Bu ayədə söhbət İbrahimdən gedir. Allah subhanətə alə İbrahimi 4 dənə vəsflə bizə tanıtdırır ki, o 4 dənə vəsfə malik idi. Bu vəsflər də inşallah indi ayə oxuyanda aydın olacaq. 120. 120. İbrahim kənə ümmətən qanitən lillahi hanifən və ləm yəku minəl müşrikin. Həqiqətən İbrahim Allaha muti, hənif bir rəhbər idi, o müşriklərdən deyildi. Həqiqətən İbrahim, deməli, necə deyib tərcüməçi? Həqiqətən İbrahim nə? Allaha muti. Allaha muti. Təbii ki, burada qanit sözündəndir. Qanit, yəni muti, davamlı. Yəni, muti, qanit, davamlı ibadətdə olan, davamlı taətdə olan. Bu, İbrahimin birinci vəsfidir. Sonra ikinci nə deyir? Muti, sonra? Hənif. Hənif idi. Hənif, yəni təmiz, şirkdən uzaq, ora bura vurmayan, şirkdən uzaq idi. Və ərəblər də, bu hənif sözü kəlməsi ümumiyyətlə təmizliyə dəlalət eləyir.
Hənif yəni Hənəfi məhsəbi yox. Bəziləri deyir ki, İbrahim Hənəfi məhsəbində idi. Aydın deyir, avamçılıqdan. Hənif burada təmiz. Ona görə ərəblər də bu, bu şey yoxdur, bu su açıb, əlləvi yumursa, Rusça kran. Ona deyirlər Hənəfiyyə. Çünki təmizləyicidir. Hənif. Yəni, tohid əhli idi. Təmiz idi əqidəsi. Şirk yox idi. Metallom, cındır, zad, əski, müski, heç də yox idi. Əqidəsi təptəmiz idi. Aydındır. Sonra nə deyir? Bu ikinci vəsfidir. Sonra? Rəhbər idi. Rəhbər idi. Rəhbər. Sonra? Müşriklərdən. O müşriklərdən deyildi. Belə vəsfi olan, müşriklərdən olan mı? Xeyr. O müşriklərdən deyildi. Dörd dənə vəsf gəlir bu ayədə. Birinci gəlir ki, ərəbcəsində İnnə İbrahimə kənə ümmə. Ümmət idi. Burada gedir imam idi, yəni rəhbər idi. Və nə üçün? İbrahim tək idi. Tək. Və bəzilə elə başa düşər ki, ay, İbrahim tək idi, müşriklər çox idi. Yox. İnsan tək olsa da, haqda olsa, o ümmət kimidir. Hətta Buxarıda gəlir ki, yoldaşınla gedəndə deyir ki, məndən, səndən başqa müsəlman yoxdur yer üzündə. Lakin Allah subhanahu aleyhi ona deyir, ümmət. Yəni, qulaq sənə elə bil ki, çox idilər, yox. Sadəcə, haqq əhli ümmət sayılır, az olsa da. Baxmayaraq, sözün mənası çoxluğa dəlalət eləyir. Bu, həmçin müşriklərə cavabdır ki, haqq əhli az olanda, deməsindən azıq. Yəni, İbrahim Əlisən tək idilər ki, ümmət, Allah təala deyir, ümmət idi, yəni imam idi, rəhbər idi. Böyle ümmətə. Və imam da, qardaşlar, Allah təala onu imam etmişdi, özü də işləmişdi ki, dedi, mənə imam et, yəni rəhbər et. Və bəzilə bu ayə ilə başa düşüblər ki, deməli, sən buna bax. İbrahim, deməli, Peyğəmbəri imiş, hənim imam olmaq istəyir. Deməli, imam Peyğəmbərdən üstün məqamdır. Doğru gülməlidir. Necə Peyğəmbərdən imam üstün ola bilər. Və dəlil də gətirirlər bu ayəni. Ki, İbrahim Peyğəmbər dedi, ya Rəbb, mənə imam et. Yəni, imam, yəni rəhbər. Sadəcə o firqədə imam elə bir mənası var. Və salam. Amma bizdə imam mənası çoxdur. Elə deyir, yazışlar. Bizdən kim qabaqda deyən, o da imamdır. Namazda qabaqlıq, o da imamdır. Həmçin rəhbər də imam ola bilir. Və s. İbrahim əleyhissalam rəhbər olmaq istəyirdi. İmam o mənadadır. Sadəcə bidət əhli, qardaşlar, onlar üçün heç də Quran sünnədə yoxdur. Ona görə onlar neynirlər? Gəlirlər, nə oxşayır olan dediklərinə. Deyirlər, daha bu bizə aiddir. Aydındır. Bu bidət əhlinin üslubudur. Ona görə təbii ki, onlara vaxt ayırmayaq. Və sonra deyir ki, qanitən lillə. Daimə müti idi. Allah subhanətə aləyə. Daimi. İbrahim əsələm. Hənif idi. Yəni, şirkdən uzaq. Allah tam təvəkkül. İxlas. Xov. Hər şey. Vələm yəku minəl müşrikin. Müşriklərdən deyildi. Şirkin hər dövündən uzaq idi. Həm böyük şirkdən, həm kiçikdən, həm də gizlidən. Aydındır, qardaşlar. Bu İbrahim əleyhissalam da, bilirsiniz, İbrahim əleyhissalam deyəndə, hələ bir də onun adı gələndə artıq tohid yada düşür. Çünki həyatı tohid idi, fikirəsiniz. Yəni, gəldi Azər, atası. Yəni, bəzilər deyir ki, Azər atası da öldü, əmsi idi. Bilirsən, ne üçün? Əbu Talibə görə. Çünki onlar deyir ki, imamı atası da kafir ola bilməz. Ona görə, baxmayaraq, Quranda ayədir ki, atası Azərə dedi.
Deyirlər ya Azər şey, bəzilər deyir ha İbrahim Azərbaycanlı imiş. Şey atası Azərbaycanlı imiş, Azər idadı. Nədir Azərzı, Azər oxşadı. Bu bir yaxşı söhbətdir, o heç. O birisilər də deyir əmişi idi. Atası da öldü. Nədir Əbu Talibə görə? Çünki imamın atası da kafir olunmaz. Lakin həm Azər kafir idi. Həm Məhəmməd sallallahu əleyhi və səlləm atası anası və həmçinin Əbu Talib. Ona görə öləndə Peyğəmbər sallallahu əleyhi və səlləm Əli ibn Əbi Talibin Ömər ibn Xattabın qaynatası Əli ibn Əbi Talibi çağırdı, dedi ki, apar, bastır, iyi verməsin. Aydındır. Deməli, İbrahim əleyhisselam atasını dəvət edirdi. Xeyri yoxdur. Başladı cəmaatını dəvət eləməyə. Yenə. Nə qədər imtihana çəkildi. Öz övladına imtihana çəkildi. Kim övladını kəsər? Hasan da ölüm mənzərə. Görəcə Allaha sadiq idilər. Hətta oğlu da İsmail. Təbii ki, onun həyatı böyüdü. Yeri deyil, sadəcə. Yəni, çoxlu ibrətlər var onun həyatında, İbrahim əleyhissalamın. Deməli, deyəndə ki, o müşriklərdən deyildi. Deməli, tohidi özündə düzgün hesab etmək üçün sən üç şeyə ehtiyacın var. Ən birinci, şirkin bütün növlərindən uzaq dayanmaq. İkinci, bidətlərdən və bütün növlərindən uzaq dayanmaq və həmçinin asilikdən və bütün növlərindən uzaq dayanmaq. Təbii ki, burada gedir böyük günahlardan. Lakin kiçik günahlar ola bilər insanda. Çünki insan məsum deyil. İnsan məsum deyil. Sadəcə peyğəmbərlər məsumdur bizim əqidəyə görə dəvətdə. Amma həyat tərzində yox, amma dəvətdə məsumdurlar. Təbliğatda. Ona görə kiçik günahlar ola bilər. Amma böyük günahdan tohid əhli gəlir uzaq ola. Böyük günahdan və həmçinin bidətlərdən və həmçinin şirkin bütün növlərindən. Vələm yəku minəl müşrikin. Və bu dörd sifət mühümdir, qardaşlar. Bu dörd sifət. Və həmçinin ibrətlərdən həmçinin burada necə Şeyxülislam da buyurur, dedik ki, qunut sözü davamı ta necə Şeyxülislam buyurur. Yəni, İbrahim əleyhissalam ümumiyyətlə bu peyğəmbərlərin hamısının vəsfidir ki, onlar daima itaətdə idilər. Ona görə Allah subhanahu taala bizə nə deyir İbrahim əleyhissalam barədə? Qad kənət ləkum usvatun həsənətun fi İbrahim və ləzina ma'hu. Yəni, sizin üçün İbrahim əleyhissalamda və onunla olanlarda, onunla kim var? İbrət var. Necə Allah subhanahu taala bizə Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdə deyib ki, sizin üçün Rasul sallallahu aleyhi ve sellemdə ibrətlər var. Həmçə İbrahim üçün də deyib. İbrətlər çoxdur, xüsusən tohiddə. Yəni, onu göstərir ki, biz başqa peyğəmbərlərə də baxmalıyıq. Yəni, fikir verirsə, Allah subhanahu taala bizə bir dənə bizim peyğəmbəri deməyib. Ondan qabaqçılar da deyib. Lakin bizdə qayda var, bizdən qabaq olan peyğəmbərləri biz tabi o məsələlərdə ki, şəriyyətimiz zidd deyil o məsələlərdə. Necə kəsən dəvə dedik. Lakin o məsələlərdə ki, zidd deyil, onlardan götürmürük o məsələni. Amma o məsələlərdə ki, zidd deyil, şəriyyətimiz deyib onu və ya susub, onların dediyi də bizim şəriyyət sayılır. Necə Allah subhanahu taala fikir versən, bizə tövsiyə edir ki, İbrahimdən də ibrət alın. Və həmçinin, qardaşlar, yəni bu ayədən ümumiyyətlə fəsildən aydındır ki, insan tohidi düz olmaq üçün üç şeyə ehtiyacı var. Ən birinci, elm, necə dedik dərsin əvvəlində. İkinci, etiqad, çünki insanın etiqadı olmalıdır. Etiqad mühümdir. Yoxsa, Qureyş deyəndə deyim, la ilahe illallah, onlar dedilər, biz sən bizim ilahları bir elədin, tək elədin. Lan, etiqadı başqa idi.
Ona kabul olmadı ehtikatları. Baxmayaraq Allah'a da inanırdılar, lakin Allah'ın yanında qeyrilərini inanırdılar. O ehtikat kabul olunmadı. Ehtikadı düz olmağı mühümdür. Elm, ehtikat və tabiçilik. Əməl və s. Hamı daxildir bura. Tohidi düz olmaq için bu mühümdür. Və ona görə bu ayədə olan, yəni Nəhl surəsi 120-ci ayə İbrahim Aleyhisselamla olan mövzuda bu ayda olan faydaları nədir qardaşlar? Ən birinci, görsənir ki, tövhid bütün peyğəmbərlərin dini idi. Dediyi idi, sözü idi və bütün dinlər də tövhidi deyib. Təbii ki, indiki yox, hansı ki təhrif olunan, ondan qabaq ki, bütün peyğəmbərlərin dini hamısı tövhid idi. Və həmçinin göstərir ki, bizə əmr olunub ki, ayədə başqa peyğəmbərlərə də bizdən qabaq olan peyğəmbərlərə Məhəmməd sallallahu əleyhi və səlləmin qabaq olan peyğəmbərlərə onlardan da ibrət alaq, onlarda da tabu olaq. İbrahim, Nuh, Musa, İsa və s. Və həmçinin ayədən faydalanırıq ki, biz dəvətçi adam başqalarına ibrət olmalıdır həmişə, çalışmalıdır. Çalışmalıdır, başqalarına ibrət ola. Çalışmalıdır, düz fikirləşə, düz addımlar ata, düz danışa. Onda dəvətçi nələ hasıl ola bilər? Ancaq peyğəmbərlərin etdiyi kimi. Çünki bir gün dəvətlər çoxdur, qardaşlar. Özür də görürsünüz, oradan biri deyir ki, mən tapdım müsəlmanların izzətə çatmağı. O birisi deyir ki, mən tapdım. Biri deyir, vur patlat hər yanı, izzətə çatacaq. Biri deyir, nəlim, hamısı kafir deməklə izzətə çatacaq. Biri deyir, nəlim, dua eləməklə olacaq. Biri deyir, yadaş, peyğəmbərlər necə eləyib, o cür olacaq, düz. Sən peyğəmbərlər necə eləyib? Ona görə bizdə nədir? Quran-ı Kerim bizdə nədir? Quran və sünnə bizdə tərəzidir. Yəni, biz hər bir fikri onlar ölçürüb içirik. Düz gəldi, gedirik. Düz gəldi, qoyuruq qırağı. Bütün peyğəmbərlərin dəvəti Quranda yazılıb, əlhamdülillah. Baxmayaraq, düzdür, 124 minlən 25-in xəbər verib, əlhamdülillah var Quranda. Ona görə peyğəmbərlərin həyatını oxuyanda, yadaşlar, diyanın, baxın, bax, nə dedi, necə öz qövmü ilə hərəkət elədi, nələrə ən birinci dedi, ən birinci kimə dedi. Onda sənə dəvətin düzgün olacaq. Əks halda dəvət alınmayacaq, Allah bərəkət də verməyəcək. Çünki peyğəmbərlər də özlərindən eləmirdilər o dəvəti. Allah deyirdi onlara. Ona görə dəvətin üslubu dəvətçi üçün Quran-ı Kərimdir. Ona görə o bu görsədir o birisilər batıl fikirlərin, başqa fikirlərin ki, deyirlər belə eləyək, belə eləyək. Biz müqayisə edirik peyğəmbərlərin. Çünki onlar yaşadığı cəmiyyət bizim cəmiyyətdən də pis idi. Bizim cəmiyyətdən də pis idi vəziyyət, hər cəhətdən. Lakin onlar necə yaşayırdılar, necə hərəkət edirdilər. Və ona görə Quran-ı Kərimdə peyğəmbərlərin həyatı elə belə zikr olunmayıb bizə, qardaşlar. Elə belə zikr olunmayıb, bunu bir də bilin dəqiq. Və sonra həmçinin faydalarından ayıda, qardaşlar, davamlı ibadət peyğəmbərlərin sifətindəndir. Davamlı ibadət. Ona görə qardaşlar, bəzən görürsən, bəzi qardaşlar çox yapışırlar bəzi şeyə, elirlər, sonra qalırlar və onu etməklə başqalarından hansı ki, onları davamlı edə bilərdilər, onlar məhrum olurlar. Məsələn, bəzən görürsən, bəzi qardaş deyir ki, yo, mən Davud Əleyhisselamın orucunu tutacağım, bir gündən bir. Sonra bir ay tutur, iki ay tutur, bir il, iki il, sonra görürsən ki, həyatda olur, bəzi dəyişirlər, sonra görürsən, kəsir onu. Və ya məsələn, özün yükləyir bəzi şeylərlə. Gecələri hamısını ibadət edəcəyik və ya məsələn daima oruç tutmağı və s. Onlar hamısı özü yükləməkdir. Amma oruc məsələsində sünnədən gəlib onu tutsun, əlhəmdə tamamlı olsa o birisindən yaxşıdır. Hansı ki aparacaqsan, sonra qıracaqsan. Sən əlhəmdürlə özün gücün çatan qədər elə lakin davamlı olsun. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, ən yaxşı əməl odur ki, az olsun, başı davamlı olsun. Aydındır. Ona görə buna fikir verin.
Ve hemçinin kardeşler ayıda olan faydalardan hemçinin demiyorlar ki insanın tevhidi düz olmaz hatta şirki terk elemeyince. Sen gerçekten ki sen giden düz olsun tevhid tek Allah'a ibadet edenlerden sayılasan diye sen gerek şirki terk eləyəsən. Böyük şirki, kiçiyi və s. Şirki bütün növlərin. Yoxsa sən tevhidin səhih sayılmayacaq. Yəni pirdən tevhid düz gəlmir. Aydın da pirdən tevhid düz olunmaz. Ona görə piri gerek tərk eləyəsən. Tərk eləmək lazımdır ki sən tevhidin düz olsun. Əks halda sən tevhidin qarışıqdır. O tevhid faydası da azdır. Fayda versə əgər. Və insan onsuz da həyatı şirk eləyən, bidət eləyən, öyrənməyən, elimsiz olan, onlar həyatdan puça çevirirlər. İflasa uğurlar, iflasa. Oraya qiyamət günündə müflislər olardı. Və həmçinin qardaşlar, ayda faydalardan həmçinin Qureyşin dəvətin batıl olmağı. Qureyş deyirdi ki, biz İbrahim Əleyhisselamın dinindəyik. Ne deyir? Ona görə Peygamber Əsası Məkkədə gələndə İbrahimə bəzişilə qalmışdı. Yəni, Qureyş hecilərdir hamısı. Yəni, həç iləyirdilər. Aydındır. Həç iləyirdilər hamı. Həç mövcümdə gəlirdilər, həç iləyirdilər. İbrahim Əleyhisselamın qalmışdı. Yəni, bəzi əməllər qalmışdı İbrahimdən. Lakin çoxsu gedmişdi və bəzilərini çevirmişdilər və şirkə də gətirmişdilər bütləri. Ona görə bu göstərir ki, cahiliyyət dövründəki cahillərin, Qureyşin dəvəti batildir. Çünki İbrahim əleyhissalamın dini nə idi? Tövhid. Orada pir yox idi, dəmir, dümür, əski və s. Və bu ayədə bəzi faydalar idi, qardaşlar. Sonra müəllif rahimullah sonra ikinci ayə gətirir. O da deməli Müminun surəsidir. 59-cu ayə. Vallədinəhum li rabbihim la yushrikun. Oxu bir dənə tərcüməsin. Deməli Müminun surəsi 59-cu ayə, ikinci ayəni gətirir. Yəni müəllif rahimullah fikir versəz öz sözünü demir hələ. Yəni, öz sözünü demir. Yəni, bu fəsildə də fikir versəz, iki dənə ayə gətirib və demək olar ki, bir dənə də hədis. Uzun həyri hədis. Sələm. Yəni, öz sözü yoxdur. Bəzi yerlərdə işlədir öz sözləri, amma belə kitab, Qurandır və hədis. Sələm. Və hərdən görsən gətirəcək sələflərdən sözlər. Hə? 59. 59-u oxuyur. Orada Şeyx müəllif rahimehullah ayənin bir hissəsini gətirib. Hə. Vallazina hum bi rabbihim la yushrikun. Hə. Rəbbinə şərik qoşmayanlar. Hə, onlar ki, lakin əvvəldə oxu əvvəldə biraz. 58. Hə, 58 oxu, 59. Vallazina hum bi ayati rabbihim. Burada təbii ki, möminlərdən gedir. Çünki burada möminlərdən gedir söhbət. Möminlərə olanın sifətlərindən deyir. Onlar ki, belədirlər, belədirlər. Və həmçinin deyir ki, vallədinəhum bi rabbihim lə yüşrikun. Möminlərin də sifətlərindən biri bu idi ki, onlar şərik qoşmazdılar. Yəni, ayə əvvəlinə baxsanız, 59-un əvvəlinə. Orada deyir, möminlərin vəsfi gedir. Onlardan da biri budur. Şirk eləməzdər. Və yəni, nə böyüyün, nə kiçiyin, nə də gizlini. Ona görə, qardaşlar, bu məsələ mühümdir. Şirk mövzusu. İnsan tevhidi düz olmaz. Hətta şirki tərk eləməyincə. Lakin ona görə öyrənmək lazımdır, qardaşlar. Tevhidi öyrənməsən, şirki öyrənməsən, bilməyəcəksən. Ona görə cəmaatımız nəyir? Pirləri gedir, nə üçün bilmirlər tevhid nədir, şirk nədir. Onlar bilirlər ki, pirə gedmək tevhiddir. Əksinə onlara deyirsən, gedmə, elə bilər ki, sən şərik qoşsan Allaha. Yəni, onlar tohid əhli olub, biz bu şirklər. Güyə ki, yəni, elə bənzər, bəzilən, elə fikirləşirlər.
Ona göre kardeşler, yani cemaati öğretme lazım. Birinci özümüz öğreneyi, sonra cemaati yavaş yavaş başlatma lazım. Ki kardeş, eşim belki de budur. Peygamberimiz buna göre gelip, peygamberler ne ki peygamberler? Bütün peygamberler. Mesela buna göre gelip. Lakin tezden siz gelir sonra. Ve sonra müellif rahimullah Hüseyin ibn Abdurrahman radıyallahu anh onun rivayetini getirir. Deyir ki Sa'd ibn Cübeyr radıyallahu anh çok uzun hadisdir. O 70 bin söhbəti ki cennete girecekler hesapsız. Hesapsız yani. İnşallah bu uzun hadisdir kalsın. Gələn dərsimizə inşallah çalışarıq. Bunu kısa inşallah oxuyub qutaraq. İnşallah. Allah subhanahu wa ta'ala bizi eşit faydalardan etsin. Bizi sabit etsin dində. Selamun aleyküm.